Amerika'daki McDonald's'la Azerbaycan'daki McDonald's arasında farkı soruşsa size onu deyebilirim ki, burada mağazaların sayından 2-3 kat çox McDonald's var. Yani ki, her 1-2 kilometreden bir McDonald's tapa bilirsiniz. Ve kıymetler çok ucuz. Ona göre de çok insan, çok alt təbəqə buranı üstünlük seçir. Proqramı belə istifadə eləsə çox şey pulsuz belə gələ bilər. Gəlin sizə aldıqlarımı göstərim. Məsələn 20'lik nuggets almışam. 1 dənə McChicken, 5 dənə sos və 1 dənə də kola. Bunların hamısına 4 dollar verdim. Soslar hamısı pulsuzdur. Digərləri isə hərəsi 1-2 dollar. Yəni ki çox ucuzdur. Həmişə bunu saxlayıram. Arada gələndə təzədən istifadə edirəm. Və bunu da deyim ki, burdan limitsiz sayda ketçap da götürə bilərsiniz.